Azərbaycanın bələdiyyələrlə bağlı bir təcrübəsi var, amma deməzdi ki, tam olaraq istədiyimiz kimi bu təcrübə özünü doğruldur. Bu istiqamətdə həm istərdi sizin də fikirlərinizdə, işte, eyni zamanda işğaldan azad edilən ərazilərdə bələdiyyələrin yaradılması təklifi barədə də müzakirəmiz olacaq. Ümumilikdə orada mexanizm necə qurulmalıdır, bələdiyyələr işini hansı şəkildə həyata keçirilməlidir və bu təklif reallığa çevriləcəkmi? Çox sağ olun sualınıza görə və efirə dəvət etdiyiniz üçün. Əslində siz qaldırdığınız məsələ bələdiyyələrin işğaldan azadılmış ərazilərdə yaradılması, bu əslində qaçılmaz bir məsələdir. Çünki belə deyək, dövlət idarə etməsinin bir və dövlət quruculuğunun bir tərkib hissəsidir. Ümumiyyətlə yerli özün idarə etmə demokratik dövlətlərə xas olan əsas elementlərindən biri sayılır. Və indi də bilirsiniz ki, 1999-cu ildən etibarən Azərbaycanda bələdiyyələr fəaliyyət göstərir, seçkili qurumlardır və təbii ki, Azərbaycanın istənilən ərazisində bu bələdiyyə sistemi əhatə olunmalı idi, lakin məlum səbəblərə görə, yəni ərazimizin 20%-nin işğalı nəticəsində yerli idarə etmə həmin ərazilərdə yox idi və orada yaşamış və doğma yurdivalarından didərgin salınmış insanlar da yerli özün idarə etmədə iştirak etmək və bu hüquqdan yararlanmaq imkanlarından məhrum olunmuşdur. Və lakin bugün artıq həmin ərazilər işğaldan azad olunub və orada həyat oraya yenidən qayıdır, öz görkəmini alır həmin ərazilər, böyük abadlıq, quruculuq işləri görülür və təbii ki, bunlar bütün bu işlər, bu tədbirlər təbii ki, insanlarımızın öz doğma yurdivalarına qayıdışı üçün, qayıdışı məqsədi ilə həyata keçirilir və müəyyən müddətdən sonra vətəndaşlarımız, soydaşlarımız həmin ərazilərə qayıdacaqlar və burada müəyyən suallar yaranacaq ki, bəs burada yerli özün idarə etmə necə təşkil olunmalıdır, dövlət qurumları ilə yanaşı. Və mən düşünürəm ki, bu ümumiyyətlə uzun sürən bir prosesdir, lakin bu olmalıdır. Əgər, çünki bələdiyyə qanunvericiliyinə aid, bələdiyyə fəaliyyətinə aid bizim bir çox qanunlarımız var və təbii ki, o Azərbaycanın həmin qanunvericilik bütün Azərbaycan ərazisinə şamil olunmalıdır və burada da işğaldan azad olmuş ərazilər istisna deyil. Və burada da bu ərazilərdə də təbii ki, bələdiyyə orqanların yaradılması aktual bir məsələdir və yalnız zamanın sualıdır. İnsanlarımız köçəndən sonra indi sizi daha çox maraqlandırsa, mən onun o mexanizmlərini və prosedurunu izah edə bilərəm. Azərbaycanda bələdiyyə qanunvericiliyi var, bələdiyyələr fəaliyyət göstərir, amma gözlədiyimiz dərəcədə effektiv deyil. Hətta biz sizin özünüzlə də bu studiyada bir neçə dəfə bunu müzakirə etmişik. İndi işğaldan azad edilmiş ərazilərdə bələdiyyələrin yaradılması təklif olunursa, daha effektiv bələdiyyə sistemini biz görmək üçün necə bir addım atmalıyıq və necə bələdiyyə yaratmalıyıq? Təşəkkür edirəm sualınıza görə. Olduqca aktual bir sualdır. Bəli, indi ümumiyyətlə, bələdiyyələrin ümumiyyətlə yaradılması üçün həmin ərazilərdə bu uzun sürən bir prosesdir, mən onu qeyd etdim. Burada eyni zamanda ilk növbədə burada bu ərazi quruluşu və inzibati ərazi bölgüsü məsələləri həll olunmalıdır. Bilirsiniz ki, işğaldan azad olunmuş ərazilərə daxil olan rayonların bir çox yaşayış məntəqələri var. Eyni o yaşayış məntəqələri yenidən, onların sayına yenidən baxılmalıdır. Onlar birləşə də bilər, daha böyük ola bilər, yeni yaşayış məntəqələri yaradıla bilər. Yəni ki, bu aidə ərazi vahidlərinin yaradılmasına. Bundan sonra torpaq islahatları getməlidir. Çünki bizdə qanunvericiliyə görə 3 növ mülkiyyət növü var, torpaqlara da aiddir. Burada bələdiyyə torpaqları da müəyyən olunmalıdır. Torpaq islahatı getməlidir. Bundan sonra bəli, bələdiyyələr təşkil olunmalıdır. Eyni zamanda bələdiyyə qanunvericiliyinə uyğun olaraq onların gələcək bələdiyyələrin inzibati ərazilərinə aid olan və daxil olan yaşayış məntəqələri müəyyən olunmalıdır. Bundan sonra bələdiyyə mülkiyyətində olan əmlak müəyyən olunmalıdır. Bundan sonra seçkilər keçirilməlidir və elə bu prosesdən keçəndən sonra biz bələdiyyələrin yaradılmasından və tam olaraq fəaliyyət göstərməsindən söhbət edə bilərik. O ki, qaldı hansı bələdiyyələr daha yararlı ola bilər, hansı formada daha yararlı ola bilər. Mən sizinlə tam razıyam ki, bələdiyyələrin
bugünkü belə deyək, vəziyyəti, bugünkü səmərəliliyi işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərməsi üçün kifayət etmir. Biz bunu etiraf etməliyik, çünki bugün bələdiyyələrin böyük problemləri mövcuddur və bu da onların maliyyə vəziyyətində özünü büruzə verir. Eyni zamanda vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətində özünü göstərir və mən düşünürəm ki, əgər biz işğaldan azad olunmuş ərazilərdə bələdiyyə yaratmaq istəyiriksə və o bələdiyyələrin səmərəli şəkildə fəaliyyət göstərməsini istəyiriksə, düşünürəm ki, ümumilikdə bələdiyyə sistemində çox böyük konseptual əsaslı islahatlar getməlidir. Və bura həm bələdiyyələrin statusuna, eyni zamanda onların belə deyək, səlahiyyətlərinə, maliyyə mənbələrinə yenidən baxılmalıdır. Və ümumilikdə bələdiyyə qanunvericiliyinin təkmilləşdirilməsinə də çox böyük ehtiyac duyulur. Bu məsələlər həll olunandan sonra mən düşünürəm ki, bu məsələlər öz əksini tapandan sonra, həll olunduqdan sonra biz nə vaxtsa işğaldan azad olmuş ərazilərdə kifayət qədər səmərəli və orada yaşayan insanların belə deyək, maraqlarına və tələbatlarına cavab verən yerli özündəyərmə qurumların fəaliyyət göstərməsindən danışa bilərik. Siz mövcud boşluqları və problemləri hər birini sadaladınız. Biz artıq bu işlərə başlamışıq, yəni onların aradan qaldırılması və işğaldan azad edilən ərazilərdə əgər bələdiyyə sistemi qurulursa, onun bütün standartlara cavab verməsi üçün. Bəli, əlbəttə standartlara cavab verməlidir. Biz deyə bilmərik ki, işğaldan azad olunmuş ərazilərdə yaxşı bələdiyyə fəaliyyət göstərsin, səmərəli olsun, daha səlahiyyətləri daha çox olsun. Ölkənin digər ərazisində elə necə bələdiyyələr fəaliyyət göstərirdisə elə olsun. Bu cür olmur. Ümumiyyətlə, bələdiyyə qanunvericiliyi bütün əraziyə, Azərbaycanın bütün ərazisində şamil olunur, o cümlədən qeyd edilən ərazilərə. Və mən düşünürəm ki, əgər biz işğaldan azad olunmuş ərazilərdə yaxşı, səmərəli bələdiyyələrin yaradılmasına, fəaliyyət göstərməsindən danışmaq istəyiriksə, bunu biz istəyiriksə, təbii ki, biz bunu istəyirik. Biz radikal bir islahatlara getməliyik. Çünki bugünkü gündə bələdiyyələr insanların gözləntilərini, ümidlərini doğrultmur. Aydındır, bunun da müəyyənən obyektiv və subyektiv səbəbləri var. Eyni zamanda biz unutmamalıyıq ki, seçkili qurumlardır və ərazisində yaşayan insanlardan formalaşır. Bu da çox böyük bir rol oynayır. Çünki işğaldan azad olunmuş ərazilərdə formalaşacaq bələdiyyələr oraya köçən insanlardan formalaşacaq. Yəni ki, onun ərazisində yaşayan insanlar özləri o bələdiyyə orqanlarını formalaşdıracaq. Ora seçiləcək, seçəcək və seçiləcəkdir. Və təbii ki, əgər biz səmərəli qurumlardan danışırıqsa, islahatlara mütləq getmək lazımdır. Və burada müxtəlif tədbirlər görülə bilər, müxtəlif dəyişikliklər edilə bilər qanunvericiliyə. Və mən düşünürəm ki, yəni ölkə rəhbərliyi də, o cümlədən də Ali Qanunvericilik orqanı olan Milli Məclis də bu barədə müəyyən işlər aparır və aparacaqdır. Və təbii ki, biz də Milli Məclis kimi, Regional Məsələlər Komitəsi kimi bu işdə hər cür dəstək və yardım göstərməyə hazırıq.